Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Orxan Fikrətoğluna yüksək vəzifə verildi. Orxan Fikrətoğlu Mədəniyyət Nazirliyi Kino Agentliyinin sədrinin müşaviri vəzifəsinə təyin edilib. Mətbuat az xəbər verir ki, bu barədə Mədəniyyət Nazirliyindən məlumat verilib. Qeyd edək ki, daha öncə Orxan Fikrətoğlu Dövlət Turizm Agentliyinin Milli Kulinariya Mərkəzinin rəhbəri vəzifəsində idi.